Respublikamızda uşaqdan böyüyə dək hamı futbolu sevir. Bu kütləvi oyuna baxmaq üçün tribunalarda heç də həmişə yer tapılmır. Bəlkə elə buna görə Moskvanın Lenin Komsomolu adına teatrı, Bakıya qastrol səfəri zamanı repertuarında olan tamaşalardan əlavə bir futbol tamaşası da gətirmişdi. Onların rəqibləri isə Respublikamızın ziyalıları və futbol veteranları idi. Komandamızın tərkibinə şahmat üzrə dünya çempionu Harry Kasparov da daxil edilmişdi. Buradakı qələbənin sevinci, yaxud məğlubiyyətin acısı eyni təbəssümlə qarşılandı. Əsl həyəcanlarımız isə Neftçi ilə bağlı. Futbol üzrə 50-ci SSRİ çempionatının Bakıda keçirilən bütün oyunlarında Lenin adına Respublika stadionunun tribunaları dolu idi. Ustalardan ibarət Neftçi komandası yüksək texnika nümayiş etdirməyə, ölkəmizin güclü komandaları sırasına çıxmağa söz vermişdi. Komandanın baş məşqçisi Sevidov, Neftçini hətta Beynəlxalq Futbol Federasiyası yarışlarına çıxarmağı vəd etmişdi. Lakin çempionatın gedişi göstərdi ki, futbolçularımız yarışlara tam hazır deyil. Oyunçuların bütün ciddi cəhdinə baxmayaraq, nəticə heç də komandamızın xeyrinə olmadı. Yaranmış qol vəziyyətləri tamaşaçılara sevincdən çox həyəcan bəxş edirdi. Beləliklə, Neftçi birinci dövrədə 15-ci yeri tutdu. Güclülər dəstəsindən çıxmaq təhlükəsi qarşısında qaldı. Səbəb nə idi görəsən? Qocaman azarkeş, Profesor Mirəli Seyidovu da elə bu sual düşündü. Mən əslinə baxsam, Neftçini çox sevir, onun uğurları ilə çox sevinir, eləcə də onun bəzən uğursuzluqları ilə həddən ziyadə kədərlənirəm. Və hərdən öz-özümə düşünürəm ki, axı, niyə bizim Neftçimiz ayrı-ayrılıqda onların oyunçuları kamil oyunçulardır? Mən elə bir oyunçu bizdə heç tanımıram ki, deyəm ki, bu pis oyunçudur. Elə deyil. Hamısı kamil, yetkin, yüksək texnikaya malik oyunçulardır. Ancaq bunlar bəzən ki, uğursuz hərəkətlər ilə, uğursuz oynayırlar. Bu biz tamaşaçıları çox narahat edir və eləcə də kədərləndir. Mən istəyirəm, deyəm ki, nə üçün, məncə, nə üçün bu uğursuzluqlar bəzən olur? Bu, hər şeydən qabaq oyunçuları yaxşı oyuna hazırlamamaq. Komandanın rəhbərliyi dəyişdi. Lakin Neftçinin oyunlarında dönüş yaranmadı. Öz doğma meydançasında Spartaka, Metallistə, Dneprə qarşı ciddi müqavimət göstərə bilmədi. Bununla belə, stadionun tribunaları yenə də dolu idi. Komandadan ümidini üzmüş futbol azərkeşləri, Lotareya oyunlarında bəxtlərini sınamaq üçün yarışa da baxmağa məcbur idilər. Stadiondan 5-6 nəfər sevinclə evə qayıdırdı. 40 minə yaxın tamaşaçı isə növbəti oyunu intizarla gözləyirdi. Oyunların mənzərəsi isə dəyişmək bilmirdi.
Yeni məşqçi Ağasəlim Mircavadov və komandanın rəisi Çingiz İsmayılov tədricən komandada sağlam əhval ruhiyyə yaratdı. Oyunçuların özlərinə inamı artdı. Yalnız bundan sonra rəqiblərimiz Bakıdan qalsızdı. Mərkəzi mətbuat səhifələrində Neftçi haqqında xoş sözlər yazılmağa, komandamızın perspektivlərindən danışmağa başladılar. Oyuna həyəcanla çıxan futbolçularımız meydançanı qələbə sevinci ilə tərk etdilər. SSRİ Futbol İdarəsinin dövlət məşqçisi Alek Lapşinin Neftçi barədə rəyi belə. Я думаю, что это выступление, команда заняла 9-е место, это для нее не предел. И думаю, что в будущем она разовьет свой успех. Ölkəmizin güclü futbol klubları Neftçidən hər cür sürpriz gözləyirdilər. Azarkeşlərimiz isə itirilmiş xalların əvəzinə hər bir oyunun gərgin idman mübarizəsi şəraitində keçəcəyinə inandılar. Neftçinin hücum xəttində Cavadov, Əhmədov, Süleymanov kimi oyunçular daim zərbə mövqeyində idilər. Təəssüf ki, başqa oyunlarda olduğu kimi yenə də qol sevinci uzun çəkmir. Hakimlər Neftçinin qapısına 11 metrlik cərmə zərbələrini səxavətlə təyin edirlər. İnam olan yerdə qələbə də var. Kiyevin Dinamo komandasının qapısına ikinci qol belə vuruldu. Məhz belə qələbələrin sayəsində Neftçi ölkəmizin 10 güclü komandası sırasına çıxdı. Komandanın rəisi Çingiz İsmayılov deyir. Komandamızın bu ilki mövsümdə çıxışını necə qiymətləndirmək olar? Əlbəttə, bu suala bir tərəfli cavab vermək çətindir. İlk baxımdan hər şey öz qaydasındadır. Komanda son illər ərzində ilk dəfə olaraq 10 ən güclü kollektiv sırasına çıxmış və 9-cu yeri tutmuşdur. Bundan başqa, futbolçularımız SSRİ Kubok uğrunda yarışların ilkin mərhələsini müvəffəqiyyətlə keçirmiş, 4-də 1 finala vəsiqə qazanmış və fəxri mükafat uğrunda mübarizəni davam etdirir. Neftçi çempionatın son oyununu Xarkovda Metallistlə keçirdi. Bu maçın nəticəsindən çox şey asılı idi. Məğlubiyyət onu yüksək liqa ilə vidalaşmaq təhlükəsi qarşısında qoymasa da, son illər vərdiş etdiyimiz 13-cü, 14-cü yerlərin birində dayanmaq ümidini verirdi. Bu isə sadəcə olaraq təsəlli idi. Neftçi bu yarışda Bakıdakı iki məğlubiyyətin əvəzini iki qolla çıxdı. Və nəticədə yarış cədvəlinin 9-cu yerində qaldı. Bəli, yubiley çempionatı başa çatdı. Həyəcan dolu günlər arxada qaldı. Yeni mövsüm yeni ümidlər doğurur. Yeni qələbələrini gözləyirik. Neftçi.